Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Fəhri Xiyaban. Gecə saatında iş yoldaşım Əli ilə getdik. Günlər içində huzurla uyuyan dostumuzu gördük. Biz jurnalistikaya ortalama eyni dövrdə başladıq. Təbii ki, biz Qənirə Paşayeva kimi peşəkar deyildik. Ümumiyyətlə o fərqli idi. Amma bizi birləşdirən onun səmimiyyəti idi. Onun böyük ürəyi idi. Üzərimdə haqqı çoxdur. Heç vaxt haqqını ödəyə bilmərəm. Milyaz olaya istinadən bildirir ki, bu sözləri jurnalist Qənirə Ataşova bir neçə gün öncə vəfat edən həmkarı Qənirə Paşayeva haqqda yazıb. Zamanla yazacağım, o necə təzə gələn jurnalistlərə dəstək olurdu. Evə gec döndüm. Gözlərimi yuman kimi yuxuma gəldi. Natavanla bərabər gördüm onu. Hər ikisi məndən hündür qızlar idi. Hər ikisi əlini belimə dolamışdı. Gülümsəyərək gedirdik. İlahi, onlar necə xoşbəxt görünürdü. Gözlərindən gülüşlə bərabər nurlu işıq üzümə düşürdü. Ayıldım, Bakıda səhər açılmışdı. Həzərdən boylanan payız günəşinin nuru üzümdə idi. Amma mən o nurun içində can dostlarımın ruhunu hiss etdim. Son nəfəsimədək sizi unutmayacağım. Sizin olduğunuz dünya necə də gözəl idi. Deyə Ataşova qeyd edib.